Pəncərədə bu bazar. Aktyor Kamran Ağabalayev kinomuzdan və aktyorlardan danışdı. Bütün seriallardan imtina eləmişəm. Bayağı yumorlara qarşıyam. Kinoteatra çıxan komediyalara heç bir halda baxmıram. Onun bu fikirləri söz-söhbətə səbəb olacaq. Söyüşlə kimisə güldürmək, yəni, vallahi artıq o dövr keçib. Öz həqiqətlərini dilə gətirən aktyorla daha geniş söhbət martın 3-ü saat 19-da Pəncərədə.